Rəssamlıq İslamda necə qarşılanır? Mehmet Hüseynov soruşub. Rəssamlıq İslamda qadağan olunan bir şey deyil. Bu, sonradan uydurulmuş bir məsələdir. Quran-ı kərimə baxdığımız zaman Süleyman Peyğəmbərin dövründə həqiqətən sarayında heykəllərin düzəldilməsindən nə bəhs olunur? Bu, pisləndirilmir heç bir şəkildə. Sadəcə olaraq bəzi şeylər uydurulub ki, güya Allah, təsəvvürün Allahın adından fətva verilir, hökum verilir. Güya Allah kim hansı bir canlını çəkibsə, o qiyamət günü həmin canlını canlandırması üçün ona əmr eləyəcək. Təsəvvürün Allah güya görün insanla necə rəftar eləyir. Yəni bunlar hamısı uydurma nağıldır. Mən bunların əleyhinə olsun deyə, məsələn öz qızım, maşallah, məsələn rəssamlığı və heykəltaraşlığı da bitirdi. Yəni ona görə belə şeylərə fikir verməyin. Qurana əsaslanın, Quranı oxuyun, Quranla qalın, Quranda yazılanlara uyğun olaraq həyatımızı yaşayıb, həqiqətən bunu müxtəlif formatlarda insanlarla paylaşaq, bölüşək ki, həqiqətdən insanların xəbəri olsun. Allah amanında hamınız inşallah görüşənə qədər sağ olun, salamat qalın. Müfhumatdan və xurafatdan bezmisinizsə, İlşad Mirinin YouTube kanalına abunə olun və paylaşın.